Türk'ü dövüşmüşüm. 25 yıldır kanunu rüşvet fukara kapı girmeden pensi alırdım. 2021'in aprelin, aprelin 4'ünün pensiyonu dayandırılır. Sadat gösterirler ki, senin indiki durumun 50'liği asla sevmir. Bu benim yaralarım. Bu yara. Baxın. Smap ile yaralanmışam. Baxın, bax, smap ile yaralanmışam. Bak, deyirlər ki, əlin qolu sağdır, əlin qolu sağdır, daxili orqanlar, bağırsaqların da doğram-doğramdır. Qadi bağırsağım, yoğun bağırsağım kəsilir. 6 aydır, gəlirlər, mənə göndərirlər oraya, bax oraya. 3 dəfə olmuşam orada, dost xidməti. Oğul uşaq oturub orada, mənə deyir ki, git məhkəməyə ver. Bu, xeyri olunan məhkəməyə verməliyəm. Niyə, niyə məhkəməyə verməliyəm? Cəmal Ələkbər, İmam Ədinov, bu varadan gəlmişəm. Çıxılmaz vəziyyətdəyim, 6 aydır, 46 yaşım var. 46 yaşım var. Mən indi hara gedirəm? Yararsız hərbi bilet. Yararsız hərbi bilet. Mən nəyə eləməliyəm? Dərdimi kimə deyim? 6 aydır mən adiyyatı orqanlarının qəbulunu düşə bilmirəm. Düşə bilmirəm. Bir nəfər mənə qəbul eləsin, mən dərdimi deyim. Mən dərdimi deyim, mənə yol göstərsinlər, mənə əlac göstərsinlər. Mənim 2 dənə oğlum var. Mən uşaqlar var. Bir qəpik mənim gələn yerim yoxdur. Mən nəyim, necə eləyim? 3 il, 3 il vətən uğrunda canımı qoymuşam. Ey qardaş, canımı qoymuşam. Yararsız hərbi bilə. Baba, bunu mənə dövlət verir. Neyin edin? Mən Mən mənim sözümü demək ixtiyarım var, vətəndaşım. Mənə qabağımda nə edir musun? Mən yolu kəşif edəndə mən sözümü deyirəm. Bunu, bu iş olmasa bunu, mənə qabağını göstərək ki. Mənə göstərmə, mənə! Daha 3 nəfər, artıq 3 nəfər saxlanıldı. Gördüyünüz kimi Qarabağ əlli idi, bəyəkvar problemlərini deməyə çalışıldı. Gördüyünüz kimi artıq burada arkadaş Qarabağ əlli, ne edirsiniz? Kanala